Sülhə nail olmaq üçün çox yaxşı fürsətlər var. Prezident İlham Əliyev. İşğaldan azad olunan ərazilərimizin geniş turizm imkanları. Adrutda bu istiqamətdə hansı addımlar atılır? Husilər Birləşmiş Krallığın gəmisinə və Amerika Birləşmiş Ştatlarının pilotsuz təyyarəsinə hücum etdi. Milyonlarla insan ac qala bilər. BMT-nin hesabatında yer alan rəqəmlər dəhşət doğurur. Hər vaxtınız xeyir olsun. ETV Xəbərin saat 12-yə olan buraxılışı efirdədir. Studiyada Aydan Şəxəliyevadır. Azərbaycan öz suverenliyini tam bərpa edib. Bugün Azərbaycanın ərazi bütövlüyü tam bərpa edilib. Artıq Azərbaycanla Ermənistan arasında sərhədlərin delimitasiyası və hətta demarkasiyası prosesi də başlayıb. Yəni, sülhə nail olmaq üçün çox yaxşı fürsətlər var. Bu sözləri Prezident İlham Əliyev Almaniya kansleri Olaf Scholz ilə birgə mətbuat konferansında deyib. Bildirib ki, Azərbaycan sülh istiqamətində ona kömək etmək istəyən ölkələrlə əməkdaşlıq etməyə hazırdır. Masına doğru biz Azərbaycan 2020-ci ildə öz suveren ərazisinin böyük hissəsini işğaldan azad etmişdir. Keçən ilin sentyabr ayında isə tam suverenliyi bərpa etmişdir. Bugün Azərbaycanın ərazi bütövlüyü tam bərpa edilib və bu təbii ki tarixi nailiyyətdir və onu göstərir ki Azərbaycan xalqı və dövləti heç vaxt işğalla barışmaq fikrində deyildi. Biz beynəlxalq hüquq, norma və prinsiplərin əsas tutaraq BMT nizamnaməsinin 51-ci maddəyə söykənərək öz ərazi bütövlüyümüzü hərbi, siyasi yollarla təmin etdik. Bugün isə artıq Azərbaycanla Ermənistan arasında gedən proses nəticəsində sərhədlərin delimitasiyası və hətta demarkasiyası prosesi də başlamışdır. 1990 və 92-ci illərdə işğal edilmiş 4 Azərbaycan kəndi bizə qaytarılır. Onu da bildirməliyəm ki, bugün səhər Azərbaycanda yerləşmiş Rusiya-Türkiyə birgə monitoring mərkəzi də öz fəaliyyətini dayandırmış. Buna artıq ehtiyac duyulmur. Yəni, sülhə nail olmaq üçün çox yaxşı fürsətlər var. Bütün bu işdə bizə kömək etmək istəyən ölkələrlə biz əməkdaşlıq etməyə hazırıq və ümid edirik ki, çox vaxt keçmədən bu istiqamətdə də müsbət addımlar atılacaq. Ölkə başçısının da qeyd etdiyi kimi, Azərbaycan ərazi bütövlüyünü tam bərpa edib. Burada gedən bərpa quruculuq işləri, ağıllı şəhər, ağıllı kənd layihələrinin icrası, infrastrukturun yenilənməsi bu ərazilərimizdə müasir iqtisadi və texnoloji innovasiyaların tətbiqi göz önündədir. Növbəti süjetdə gözəl təbiəti turizm sahəsində yüksək potensiala malik Hadrutdan danışacağıq. Daha doğrusu burada görüləcək işlərdən. Turizmin qəbul məntəqəsi, bazar meydanı, geniş butik otellər və daha nələr, nələr. Bütün bunlar tezliklə işğaldan azad edilən Hadrut qəsəbəsində sakinlərin ixtiyarına veriləcək. Tibb məntəqələrindən tutmuş, məktəb, bələdiyyə binalarına qədər tikiləcək hər bir bina xüsusi memarlıq üslubuna görə seçiləcək. Qəsəbənin girişi abadlaşdırılaraq əraziyə gələn hər kəsə xoş gəlmisən deyəcək. Artıq tikililərin layihələndirmə işləri yekunlaşıb, ancaq bu son deyil. 54 mənzildən ibarət 7 iki mərtəbəli yaşayış evi bərpa olunacaq, yol infrastrukturu salınacaq, bütün kommunikasiya quruluşları, mərkəz kommunikasiya quruluşları çəkiləcəkdir. Eyni zamanda investorlar tərəfindən də Hadrutda artıq investisiya qoyulmaqdadır. Hadrutda 28 iki mərtəbəli fərdi yaşayış evi tikiləcəkdir. Tuğ da sakinlərini qarşılamağa tələsir. Burada da əlçatanlıq başlıca prinsipdir. Gecə-gündüz demədən hər kəs tuğu gözəlləşdirmək üçün var gücü ilə çalışır. Hazırda ermənilərin dağıtdığı binalar yenidən inşa edilir. Qoruq ərazisinin kommunikasiya şəbəkələrinin yaradılmasına artıq start verilmişdir. Tuğda da töküntü işləri başlanılıb, vertikal hamarlama işlərinə start verilib. Əlbəttə ki, Tuğda da 30 yaşayış evinin, 1 və 2 mərtəbəli yaşayış evlərinin bərpası həyata keçiriləcək. Məktəb rekonstruksiya olunacaq, bərpa olunacaq. Bağça rekonstruksiya olunub, bərpa olunacaq.
inzibati bina tikiləcək, rabita və poşt binası inşa ediləcək və yaxud da ki, rekonstruksiya olunub, bərpa olunacaq. Görülən işlər isə onu deməyə əsas verir ki, gözəl təbiəti ilə göz oxşayan şəhərlərimiz cənnət məkanı çevriləcək. Aygün Şirnova, Səfər Nəzirov, İTV Xəbər. Laçında isə məktəblilərə texnoloji yeniliklər aşılanır. Asan Xidmət və Türkiyə Texnologiya Komandası Fondunun bilgə əməkdaşlığı çərçivəsində yaradılan Bilim Bakı Mərkəzi tərəfindən 6-14 yaş arası şagirdlərə müasir texnologiya, dizayn və təbiət elmləri sahəsində ustad təlimləri keçirilir. Təlimə Laçında və Zabuxda təhsil alan 100-ə yaxın şagird qoşulub. Asan Xidmət və Türkiyə Texnologiya Komandası Fondunun əməkdaşlığı ilə həyata keçirilən Bilim Hər Yerdə layihəsi Zəngilandan sonra bu dəfə Laçınlı şagirdlərin qonağıdır. Layihənin məqsədi işğaldan azad olunmuş ərazilərdə təhsil alan şagirdlər arasında texnoloji yeniliklərin təbliği və onların elmə olan marağının artırılmasıdır. Mərkəzin müəllimləri 6-14 yaş arası şagirdlərə müasir texnologiya, dizayn və təbiət elmləri sahəsində ustad təlimləri keçirlər. Yeni biliklər əldə edən şagirdlər eyni zamanda öyrəndiklərini tətbiq etməyə çalışırlar. Biz burada təbii bitki necə böyütmək olar, bitki necə olur, bitkinin içinə nə vururlar, onları öyrəndik. Və bizə çox maraqlı gəlir ki, biz burada bitki böyüdüb, öz sinifimizə qoyub ona bəzək verəcəyik. Anam üçün robot süpürgə düzəldirəm və yəni, inşallah bu anamın işini asanlaşdırar və mən gələcəkdə kompüter mühəndisi olmaq istəyirəm və kompüterdən də bir çox bunun kimi robotlar, yəni insanların işini asanlaşdıracaq robotlar üretmək istəyirəm. Təbiəti qorumağa kömək etmək lazımdır. Biz məsələn torpaqlara su verməklə böyülürlər. Bizim kimi insan olduğuna bizə hava verirlər. Özlərinə çəkirlər zəhərli havanı. Bilim Bakı bu hususta bilimi, teknolojiyi Azərbaycanın tüm çocuklarına ulaştırmak için çalışmalarına devam etmektedir. Bizim için önemli olan Karabağ bölgesindeki yeniden inşası olan Karabağ bölgesinde bilim ve teknolojide buluşturarak buradaki çocuklarımıza hem bilimi hem teknolojiyi ileride kendilerinin insansız hava araçlarını yapacakları, teknolojiyle birlikte kendi bağımsızlık mücadelelerinin öz bir imkanlarıyla sürdürebilecekleri donanım ve ekipmanları biz desteklemekteyiz. Uşaqlara destek olmakta məqsəd geleceği için uğurlu kadrların hazırlanmasıdır. Təlimdə Laçında və Zabuxda təhsil alan 100-ə yaxın şagird iştirak edib. Qasım Xuluflu, Zamin Səfquliyev, İTV Xəbər, Laçın. Azad olunan ərazilərdə 133 hektardan çox ərazi minalardan təmizlənib, 118 mindən çox partlayıcı qalıq isə zərərsizləşdirilib. Bu barədə Ağdamda minalardan və partlamamış hərbi sursatlardan təmizləmə üzrə işçi qrupun keçirdiyi iclasda məlumat verilib. Eyni zamanda mina təmizləməyə cəlb olunan qurumlar tərəfindən icra edilən fəaliyyət üzrə hesabatlar dinlənilib, cari məsələlər müzakirə olunub. İşçi qrup üzvləri Ağdamda mina təmizləmə əməliyyatlarına cəlb olunan qadınlardan ibarət mina təmizləmə qruplarının və yerli mina təmizləmə şirkətinin fəaliyyəti ilə də tanış olublar. İki ildən artıqdır ki, davam edən Rusiya-Ukrayna müharibəsinin yaratdığı çətinliklər sahibkarlardan da yan keçməyib. Belə ki, Ukrayna şəhərlərinin raket hücumlarına məruz qalması elektrik enerjisinin kəsilməsinə səbəb olur. Bu isə prosesləri ləngidir. Bəs görəsən, Xarkovda sahibkarlar məhdud şəraitdə necə çalışırlar? Sürətə baxaq. Xarkovdakı kimyəvi təmizləmə xidmətinin sahibi Olga Udyanskaya elektrikin yenidən verilməsinə sevinir. Elektrik enerjisinin tez-tez kəsilməsi səbəbindən paltarlar yığılıb qalıb. Əgər əvvəllər müştərilərin sifarişi 1-2 günə yerinə yetirilirdisə, hazırda bu daha çox vaxt aparır. İşini yerinə yetirmək üçün müəssisə işığın yanmasını gözləyir. Generator almaq isə hələlik Olga'nın imkanı xaricindədir.
Нам потрібен дуже потужний генератор, і він, на жаль... Бізе чох гүчлі генератор лазымды, лакин буна имканымыз йоқты. Мөәсе чүн генераторын гүчі кифайты олмаячақ. Хазырда гәлір минималды. Бу анчақ кирая хаққы, верги, палтарларын юлмасы чүн кейфиятлі мәсулларын сифарши кімі ехтияжлары ödемей имкан верір. Щоб закрити всі потреби, тобто це аренда, податки. Sahibkar İqor Zabluda isə bütün bu çətinliklərə görə bir neçə həftə əvvəl tikiş evi üçün generator alıb. Generatorun fasiləsiz işləməsinin bir günü 800 qrivin və ya təxminən 34 manata başa gəlir. Bu, elektrik enerjisindən 30% bahadır. Qazandığımı enerjiyə, yanacağa, kirayə və vergiyə xərcləyirəm. Gəlir isə əldə edə bilmirəm. Hazırda üzərində illərdə işlədiyim biznesi qoruyub saxlamağa çalışıram. Müəssisənin işçiləri də vəziyyətə uyğunlaşmağa çalışır. Aramızda işi bölürük. Ütüdən istifadə etmək üçün növbəyə dururuq. Sahibkarlara kömək üçün Ukrayna hökuməti Xarkov vilayətinin hakimiyyət orqanlarına yerli biznesi bəzi vergi və rüsumları ödəməkdən azad etməyə icazə verib. Xarkovun infrastruktur obyektləri tez-tez Rusiya ordusunun raket hücumlarına məruz qalır. Bu səbəbdən enerjinin kəsilməsi tez-tez baş verir. Aparılan sorğulara əsasən kiçik sahibkarların 40% ya biznesini bağlamaq, ya da başqa yerə köçürməyi nəzərdən keçirir. Qəzza zolağında İsrail ordusunun binanı vurma anı kameralara düşüb. Həmin görüntüləri şərhsiz təqdim edirik. Bir milyondan çox insan aclıqdan əziyyət çəkəcək bölgəyə yetərli ərzaq daxil olmasa. Söhbət Qəzzada yaşanan humanitar böhrandan gedir. BMT-nin Ətraf Mühit proqramının dünyada qida tullantıları ilə bağlı verdiyi hesabat isə heç də ürək açan deyil. Sənəddə deyilir ki, insanlar ərzaqların 19%-ni israf edirlər. Beşəriyyət dünya ərzaq istehsalının demək olar ki, beşdə birini israf edir. Bu barədə məlumat Birləşmiş Millətlər Təşkilatının Ətraf Mühit proqramının hesabatında əks olunub. Tullantıların əsas həcmi, daha dəqiq desək 60%-i ev təsərrüfatlarının payına düşür. Belə ki, hər insan hər il orta hesabla 79 kilogram qida qalığı atır. Ekspertlər eyni zamanda dünyada təxminən 800 milyon insanın qida çatışmazlığından əziyyət çəkdiyini vurğuluyor. Statistika dünyada qida çatışmazlığından 811 milyon insanın əziyyət çəkdiyini göstərir. Dünyada istehsal olunan qidanın 5-də 1-i qida sistemindəki müxtəlif itkilər səbəbindən tullanılır. Misal üçün, BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı Kenyada istehsal olunan qidanın 40%-nin tullantılara getdiyini göstərib. Bu problemin mümkün qədər tez müddətdə həll yolları tapılmalıdır. Mütəxəssislərin fikrincə, səmərəli qida istehsalı ərzaq tullantıları ilə mübarizənin əsas yoludur. Artıq bir neçə ildir ki, ərzaq israfı qlobal gündəmdə birinci yerdədir. Qida tullantılarının həcminin azaldılması üçün isə əlbəttə ki, birgə səy göstərilməlidir. Çünki ərzaq tullantıları müəyyən mənada dayanıqlı olmayan qida sisteminin əlamətidir. Son illər ərzaq, həmçinin bitki və heyvanların yetişdirilməsi üçün lazım olan torpaq və su da daxil olmaqla ətraf mühitə vurulan zərər narahatlıq doğuran səviyyədədir. Ekspertlərin fikrincə, qlobal istixana qazı emissiyalarının 8-10%-ni qida tullantıları yaradır.
Yemen Silahlı Qüvvələrinin Hərbi Dəniz Qüvvələri Qırmızı Dənizdə İngiltərənin neft gəmisinə raketlərlə hücum edib. Bu barədə Husilərin hərbi sözçüsü Yahya Sari deyib. Bildirib ki, əməliyyat uğurla keçib. Üsyançıların sözlərinə görə hava hücumundan müdafiə qüvvələri Saada əyalətində Amerika Birləşmiş Ştatlarının pilotsuz təyyarəsini də vurub. Onlar Fələstin xalqına dəstək məqsədi ilə hərbi əməliyyatlarını davam etdirəcəklərini təsdiqləyiblər. Su üzərində şəhər. Dünyanın ən turistik şəhəri hesab olunan Venesiyaya giriş artıq ödənişlidir. Bura gələnlər müəyyən olunan məbləği ödəməsələr cərimə ilə üzləşəcəklər. Bu qərarın hansı məqsədlə verildiyi və sakinlərin rəyi növbəti sürətdə. Venesiya hər il təxminən 30 milyon turisti qarşılayır. Əgər müxtəlif şəhərlər bu rəqəmə nail olmaq istəyirsə, İtaliyanın bu incisi əksinə turist axınını bir qədər tənzimləmək istəyir. Həddən artıq turist gəlirlə bərabər özü ilə ciddi problemlər də gətirir. Son 60 il ərzində şəhər üçün heç kim heç nə etməyib. Hazırki hökumət turizm problemini həll etmək niyyətindədir. Və biz bunu tədricən edəcəyik, çünki bilirik ki, uğura aparan yolun xəritəsi yoxdur. Buna görə də biz çalışırıq, sınaqları aparırıq və vəziyyəti yaxşılaşdırmaq üzrə işləyirik. Eksperiment mərhələsində olan layihə çərçivəsində Venesiyaya daxil olmaq üçün turistlər 5 avro ödəməlidir. Əgər ziyarətçi rüsumu ödəməsə, azı 50 avroluq cərimə ilə üzləşə bilər. Səlahiyyətlilər bu addımı bir gün ərzində gələn turistlərin sayını məhdudlaşdırmaq üçün atıb. Turistlərin fikrinə gəlincə, məncə biz 5 avro yox, 10 avro verməliyik. Biz Venesiyaya kömək etmək üçün rüsumu ödəməliyik. Bu, İtaliyaya ilk səfərimizdir. Lakin şəhərə daxil olmaq üçün bilet pulu ödəməyi başa düşə bilmirəm. Şəhərə daxil olmaq üçün biletləri xüsusi saytdan əldə etmək mümkündür. Bəzən istisna halları da olur və o zaman bilet almağa ehtiyac qalmır. Sakinlərin layihə ilə bağlı fikirləri bir-birindən seçilir. Məncə bu ədalətli bir qərardır. Sakin kimi bu tarixi mərkəzin üzləşdiyi problemləri yaxşı bilirəm. Venesiya açıq səma altında muzey kimi bir yerdir. Səlahiyyətlilər bizə izah etməlidir ki, vergi gəlirləri hara xərclənəcək. Ödənişli girişə qarşı olsam da, şəhərimizdə minlərlə boş qalan evi təmir etsələr, bu müsbət hal ola bilər. Səlahiyyətlilər ümid edir ki, giriş haqqının tədbiqi həftə sonları və bayram mövsümlərində şəhərdə sıxlığın aradan qaldırılmasına kömək edəcək. Yüzlərdə sakin layihəyə qarşı çıxıb. Bir çox ekspert hesab edir ki, atılan addımı vəziyyət ciddi şəkildə dəyişməyəcək. 5 avro dəyərində olan bilet şəhəri görmək arzusunda olan insanları qorxutmayacaq. Onların fikrincə problem şəhərə bir günlük səfərə gələn turistlərdə deyil, əlverişli mənzil çatışmazlığıdır. Hörmətli tamaşaçılar, bu saata çatdıracağımız məlumatlar bunlardan ibarət idi. Saat 15-də yenidən görüşmək ümidi ilə. Hələlik.